Bu ildə seçkilərdə səhhətində problem olan vətəndaşlar öz səsvermə hüquqlarından istifadə edəcəklər. 113 sayılı seçki dairəsinin 13 sayılı məntəqəsində daşınan qutu məntəqəyə gələ bilməyən seçicilərin evlərinə aparıldı. İlk olaraq 13 sayılı məntəqədə qeydiyyatda olan İslamova Rəna səsvermə hüququndan istifadə etdi. Allah razı olsun, sağ olun, gəlmişsiniz, sağ olun. Daha sonra eyni məntəqədə qeydiyyatda olan Əhmədova Mina öz seçdiyi namizədə səs verdi. Məntəqəmizdə gördüyünüz kimi 14 xəstə qeydə alınmışdı. Biz evdən gəlirik və onların yaxşı bir-birinə olan səsləməsinə köməkli göstəririk. 113 sayılı seçki dairəsinin 1 sayılı seçki məntəqəsində qeydiyyatda olan Əskərova Nərgiz analıq məzuniyyətində olduğu üçün evdə səs vermə hüququndan yararlanıb. İki körpə uşağım olduğu üçün gedə bilmədim səs verməyə. Sağ olsun, əməkdaşlar şərait yaratdılar, biz də öz səsimizi verdik. Həmin seçki dairəsinin 15 sayılı məntəqəsində də daşınan qutular seçicilərin evlərinə aparılıb.